Paşinyanın hakimiyyətdə qalma şansı olacaqsa razılıq verəcəkdir. Sadəcə olaraq burada söhbət həmin bölgəyə, həmin yola nəzarətdən gedir. Ermənistan başa düşür ki, bu kifayət qədər böyük layihədir, böyük loxmadır. Ona görə də o mütləq bilir ki, orada kimlənsə olmalıdır, ya Rusiya ilə, ya Amerika ilə, Qərb ilə. İndi çalışır ki, bu uzatmaqda, yubatmaqda məqsəd odur ki, Rusiya çıxsın. Amerikanın da bu cəhdləri, xüsusilə Azərbaycan üzərindən bölgəyə baskıları, bəzən hətta Azərbaycana olan baskıları onunla bağlıdır. Onlar bir formada Rusiyanın nəyə bahasını olsun bölgədən çıxartmağa çalışırlar. Sonradan özlərinin nəzarəti ilə həmin yolların açılışına, yolların tikintisinə icazə verirsin. Yəni nəyin bahasına olur olsun o yola nəzarət etməyi Amerika istəyir. Bəs yaxşı, Ermənistana təhlükəsizliklə bağlı təminat verirlər deyə bilərik bunu. Xüsusilə Qərbin Ermənistana verdiyi bir təminat var. Yaxşı, bunun qarşılığında düz özlərinin mənafeləri var Cənubi Qafqazla bağlı. Orada müəyyən bir şeylər gəlir əldə edəcəklər. Bu ayrı bir məsələ. Amma Ermənistanın özündən nəyi tələb eləyəcəklər? Yəni burada Rusiyaya qarşı xüsusilə bir oyun oynanıla bilərmi? Ermənistan, və İran da təbii ki buna da daxil ola bilər. Siz, burada Rusiya çıxacaqsa deməli Amerika nəzarəti ələ keçirir və Ermənistan artıq Amerikanın maraqlarına uyğun davranır. Yəni onun belə deyək də üzdə bir demokratik, müstəqil dövlət olur, amma gerçəkdə əslində Amerikanın idarə etdiyi dövlətlərdən biri olur. Yaxud da Fransanın, təbii ki orada bir formada İranın da ola bilsin, hansısa maraqları təmin edilir və yaxud da ola bilər ki İran bu projedən qıraqda qalsın. Ona görə də zaten İran öz payını almaq üçün indidən o alternativ bir yolun çəkilməsinə imkan verir ki, heç olmazsa az bir şeylər də oradan keçsin. Biz Amerika dinləmələrdə, Kongresdə, Senatda bu son vaxtlar müzakirələrdə zaten xatırlayırıq, o barədə var idi ki, Zəngəzur dəhlizinin İran ərazisindən keçməsini Amerika məqbul bilmir. Zəngəzur dəhlizinin Ermənistan ərazisindən keçməsini arzulayır və s. Yəni əslində o Ermənistana olan sayğı sevgi deyil və hətta o təhlükəsizlik çətiri məsələsi deyil. Amerika özü nəzarət etmək istəyir. Bu yolu onun nəzarətində olması və əlbəttə onun hansısa başqa dəyişik gəlirlərlə bağlı, filanlarla bağlı maraqların olmasını da istəyir. Həm də açığı biraz da belə dərinə gedəndə Amerika Çinin çox da varlanmasını istəmir. Əslində bu kommunikasiyaların da çox işləy olmasını istəmir. Yəni mümkün olacaqsa bu işləməsin, yubansın. Zaten de biz onu görürük. Bugün dəyişik Avropanın özünün Rusiyayla dəyişik neft-qaz məsələləri, əlaqələri kifayət qədər korlanıb, hətta qarşısı alınıb. Eyni şeydə indi Çinlə Avropaya həmin məsələlər tətbiq olunur əslində. Yəni Çindən gələn o ticarətin, malların, filanların, yəni bu da bu yol, orta yol, orta bu bir kəmər, bir yol layihəsi bu baxımdan yəni Avropaya bir, ya daha doğrusu Çinin güclənməsinə bir vasitədir, onu istəmir. Həm də açığı burada indi başqa bir yolda var axı. Gürcüstan üzərindən keçən yol var. İndi daha çox Amerika o yolun işləməsində maraqlıdır. Çünki o həm də Amerikanın olduğu bir layihədir. Amma bu layihə, bu bir kəmər, bir yol, bu Çinin layihəsidir. Yəni, əslində burada bir Amerika-Çin rəqabəti də var. Bax, görünməyən bir məsələ də odur. Zaten indiki Ermənistan hakimiyyəti ilə Amerika bloku orada qoya bilir. Bu blok nə qədər uzanırsa, bir o qədər Amerikanın maraqlarına xidmət edir. Amma dediyim ki, Amerikanlar da çox manevridirlər, çox çevikdirlər. Hətta Ermənistanın təhlükəsizlik çətiri məsələsi də biz ya bir qısa bir müddətdə bir gün ayılıb görə bilərik ki, ümumiyyətlə Rusiya artıq Ermənistandadır. Hərbi formada Ermənistandadır. Buna görə də onların bəzi ona vədləri aldadıcı olur.